Birrul valideyni dinun ve deynun. Hədis çox əhatəli, mənalı bir cümlədir. Bir valideyn, dinun və deynun. 4 ədəd mənalı olan kəlmə. Bir nədir? Ərəb dilində bu kəlmə 3 cür oxuna bilər. Əgər bu kəlmənin üstündə, məsələn, belə bir yazıdır, B və R hərfi yazılır. Əgər üstünə ə qısa səsi qoyanda bər olur, mənası quru yolu. Quru yoluna deyilir bərrun. Su yolu var, hava yolu var, bir də nə var? Quru. Ərəb belə deyir. Bərrən, bəhrən, cəvvən. Quru yolu, su yolu və hava yolu. Hədisdə bərdir. Bər, daha doğrusu ilə, birrun. İndi onu izah eləyəcəm, ora gələcəm ki, bər, bir, bur nə deməkdir? Deməli, bər kəlməsi qeyd elədiyim ki, bir mənası quru yolu deməkdir. İynə oxuyanda bir olur yaxşılıq və ehsan. Yaxşılıq və ehsan. Bir nəfər bir nəfərə yaxşılıq və ehsan eləyirsə, ona deyilir nə? Bir. Unla oxusun, bur. Olacaq mənası buğda. Buğda. Arpa, buğda. Buğdaya ərəb dilində ya deyirlər hunta, ya da bur. Hədisdə birdir. Birrul valideyn. Valideynə olunan yaxşılıq, Peyğəmbər deyir, 2 şeydir. Bir, dindir. Bir də dəyn, dinun, eyni cür yazılır. Din də, deyn də eyni cür yazılır. D hərfi, y hərfi və n hərfi. D hərfinin altına qısa i səsi qoyanda olur din. D hərfinin üstünə ə qısa səsi qoyanda olur dəyn. Dəyn borc deməkdir. Din bizim bildiyimiz həmən bu İslam dini, yəni qanun qaydalardan ibarət olan bir həyat proqramı. Peyğəmbər buyurur ki, valideynə olunan yaxşılıq, ehsan, Allah nə buyurdu? Və bil valideyni ihsanən. Və Allaha ibadət, valideynə nə olacaq? İhsan. Həmən o ihsan bir, hələ eyni mənadadır, fərqlə. Peyğəmbər buyurur ki, valideynə olunan yaxşılıq nədir? Həm dindir, din. Din nədir? Namaz, oruc, cihad, xumus, zəkat, tövhid, nübüvvət, axirət və s. Bunun toplusuna deyilir nə? Din, İslam dini. Peyğəmbər buyurur ki, valideynə olunan yaxşılıq həm dindir, həm də dəyndir. Dəyn yəni borc. Dindir niyə? Əvvəl burada biraz dayanaq. Valideynə olunan ehsan dindir. Niyə? Çünki sənin əlindən tutub səni hara aparacaq? Əməl eləsin, hara aparacaq? Cənnətə. Deməli, valideynə olunan yaxşılıq insanın əlindən tutur, aparır insanı hara? Cənnətə. Əgər valideynə ehsan əvəzinə zərər, ziyan və onu aşağılasın, ufdan başda qalx yuxarı. Bunları eləsin, əyağından tutub səni haraya sürüyəcək? Cəhənnəmə. Şəxsin əyağından tutub cəhənnəmə neynəyəcək? Sürüyəcək. Mən bir haşiyə çıxım. Tanıdığım, bildiyim, bu belə deyək də, fikir verdiyim andan bugünkü günə qədər valideyninə qarşı pis olan insanın ömrü uzun olmayıb əksər hallarda. Həmən o insan uzun yaşaya bilərdi. Valideyn insanın ömrün
əlindən alır. Yəni bir nəfər valideyninə qarşı pisdirsə, o adam, o yaşayıra ömür. O ömürdən artıq yaşaya bilərdi, amma o ömrü qısaldır. Valideynə qarşı pis olmaq insan ömrünü qısaldır. Mən şəxsən tanıdığım insanlar var. Məsələn, ata xeyir duası almadı, ala da bilmədi, problemlərə görə ömürləri qısa oldu. Alsaydı, ondan da artıq yaşayardı. Məsələn, 50 yaşında dünyasını dəyişibsə, bu 80-da dəyişə bilərdi. O belə bir şeylərin müşahidəsi olunub. Yəni, valideyn məsələsi Allaha ibadətdən sonra dərəcədə duran, məqamda duran məsələlərdən də ehtiyatlı olmaq lazımdır. Xülasə, dindir bu səbəbə görə ya əlindən tutub səni cənnətə aparacaq, ya əyağından tutub sürüyə-sürüyə səni cəhənnəmə aparacaq. Bəs niyə Peyğəmbər valideynə olunan ehsana deyir borcdur? Borc. Borc nədir? Dəyərli bir şeyi, dəyərsizi borc heç kimi verin. Məsələn, götür bir torba zibili, kiməsə borc verə bilərsən ki, gələ bunu. Onun nə alanı var, nə də tələb eləyəni var. Niyə? Çünki əhəmiyyəti, dəyəri yoxdur. Amma dəyəri olan bir şeyi hamı borc kimi neynir? Onu vermək də olur, almaq da olur. Borc anlayışı müxtəlif cür yozula bilər, amma bir dayandığı yer var. Bu qayıtmalıdır. Borc nə deməkdir? Bir şeydir ki, o nə olmalıdır? Qayıtmalıdır. Yəni, bunun təsir və əks təsiri var. Yəni, bir tərəflidir. Dəyir və nə olur? Qayıdır. Borc bu deməkdir. Amma hədiyyə nə deməkdir? Bir tərəflidir. Əks təsiri yoxdur. Hədiyyəni verirsən, o qayıdır, qayıtmır ki. İndi o adam sənə hədiyyə eləyəndə hədiyyə qaytarır özünə, qaytarsa oldu da borc. O başqa şey verəcək və yaxud heç vermədi. Çünki hədiyyədə şərt yoxdur ki, mən verim, sən də ver, sən ver, mən ver, o yoxdur. Hədiyyə bir tərəflidir. Borc nədir? İki tərəflidir. Alırsan və neynirsən? Qaytarırsan. İndi Peyğəmbər deyəndə ki, valideynə olan ehsan borcdur, bunu necə başa düşək? Bunu belə başa düşəcəyik. Deməli, məsələn, götürək hacımızı. Hacımız valideyninə neynədi? Ehsan elədi. Yaxşılıq elədi. Allahın əmrinə itaət eləyərək. Oğul olaraq öz vəzifəsini yerinə yetirdi. Sonra oldu ata. Həmən bu yaxşılıq ki, eləyib atasına, anasına, o ona nə vaxt qayıdacaq? Kim qaytaracaq ona? Nəvə. O yaxşılıq kimin boynuna düşür? Nəvələrin boynuna düşür. Ey nəvələr, sizin də boynunuzda Peyğəmbər haqq qoyub. Deməli, ata öz sənin nəvəvə, babava ehsan eləyir, yaxşılıq eləyir. Onu başqası qaytarmayacaq. Ey nəvə, sən qaytarmalısan onu atava. Deməli, şaxələnir məsələ. Peyğəmbər buyurur ki, dindir, bildik. Borcdur, borcu həmən o ata, hacının atası, anası qaytarmayacaq ona. O savabı Allah verəcək qiyamət günü öz yerində. Amma bu dünyada borcdur, o qayıtmalıdır. Kimin boynundadır o borc? Borc qayıtmalıdır axı. Nəvələrin boynundadır. Nəvələr, qulağınızı açırsınız, Peyğəmbərin vəsiyyətini qəbul edirsiniz. Və bu şəriət hökmünün hissələrinin qırılmasına səbəb olmayın. Bu şəriət hökmünün kamil şəkildə formalaşmasında bir vəsilə olun. Allaha and verirəm İzzət-i Cəlalına xatir. Dünyasını dəyişmiş ata-analarımızı qəriq rəhmət eləsin Allah Teala. Allah Teala şəhidlərimizi qəriq rəhmət eləsin. Allah Teala vətənimizə əmin-aman qərar versin.
Allah Taala gələn günləri xeyrə calasın.